Çaplandı. Əriklinin başının üstü. Öğün yağlı. Fatanan. Görükmür ki, duman koymur görüke. Burada kayıttı Alağaçdan üzbəri. Bax, ora Alağaçdan o yol üzbəri aşır Qamışın dərəsinə. Körca bulaq tayında heylə qırıbdılar, bax. Buradan da gəldik. Həmzələr tərəfdir bura, bax. İdaranın yanıdır. Yol buradan adlayır. Qorçuya. Dərə yuxarıda belə qayıtdıq Lolabarı tərəfə, bax. Buralar beləymiş. Lolabarının qabağına bax, oradan qazıb gətirib. Tayaların yerindən bu aşağı bax, ora tökürlər bax. Torpağı. Burada Lolabarıdır bax. Qasımın evidir. Orada bir ikil yaşamışam. Bax, o da Əlövsətin evidir. Bax, bu. Ağacın üst tərəfində olan Əlövsətin evidir. Keçdi, getdi tuşdan. Atladı. Bax, orada indi Padistan stikirlər. Sultanın evinin yanında. Lolabarının güneyidir. Dağlar qardı. Hava elə soyuqdu ki, burada durub çəkə bilmirəm. Cəhənnəm dərəsidir, bax. Adı da heylədi, yenə qardı. Bu da hərrəndi gəldi, zağaltının qabağı. Yüzü belə gəldi. Yendi, bu da zağaltından aftan yuxarı çıxan şəlbə tərəfi aşır yol.